Dünya şöhrətli Hollywood ulduzu, Kaliforniyanın keçmiş qubernatoru Arnold Schwarzenegger koronavirusla mübarizə tədbirləri üçün 1 milyon dollar bağışlayıb. Bu barədə aktyor Instagram səhifəsindən yazıb. O vurğulayıb ki, hər şeyin pis olduğundan şikayətlənməyi heç vaxt doğru hesab etmir. Hər kəs dünyamızın yaxşı olması üçün öz töhfəsini verməlidir. Xəstəxanalarımızda döyüşən əsil qəhrəmanlarımızı qorumaq üçün sadə bir yol tapdım. Fəxr edirəm ki, nəsə edə bilərəm. Mən 1 milyon dollar bağışladım və ümid edirəm ki, bacara bilən hər kəs bu qəhrəmanları dəstəkləyəcək. Qeyd edək ki, Bundan əvvəl də aktyor bir sıra tibbi layihələr daxil olmaqla müxtəlif xeyriyyə tədbirlərində iştirak edib.